Salam əziz dostlar, videoya xoş gəldiniz. Bu gün natural ədədlər mövzusundan suallara baxacağıq. Biraz yeniliklər var, düzdür. Görür, mən də görürəm, biraz yeniliklər var. Həm görüntü, həm səs keyfiyyəti. Düzdür, hələ ki tam xoşuma gəlmir. Mən niyə özümü bu qədər böyütmüşəm? Özümü gözümdə çox böyütmüşəm. Biraz kiçildək. Hətta bunu belə də olmurmuş. Deməli, bugün baxacağıq natural ədədlərdən olan suallara. Maraqlı suallarımız var. Hər bölümə aid, hər bölməyə aid daha doğrusu bu cür suallar hazırlanmağı düşünürəm. Siz də inşallah bəyənsəz videonu bəyənib paylaşın, şərh yazın ki, daha çox izlənsin. Mən də növbəti bölümləri daha sürətlə paylaşım. Düşünürəm ki, bu cür daha yaxşıdır video çəkiliş. Çünki həm elektron lövhəmiz yoxdur, biraz maddi sıxıntılarımız var. Elektron lövhəmiz olsaydı elə orada çəkərdim, amma hal-hazırda məncə düşünürəm ki, lövhədə bir də sualı ora köçürmək, onu orada keyfiyyətli şəkildə yazmaqdansa, həddimə də bələdsiz. Elə yaxşı olar ki, buradan izah çəkim, sualları da görürük ən azından, uzaqda deyil. Hər bölümə aid çalışacağam ki, bunlardan çəkim. Bir də nə deyirdim? Onlayn dəstələrə qoşulmaq üçün burada WhatsApp nömrəsi qeyd eləmişəm. 11-ci siniflər artıq dərslərə başlayıblar. 9-10-lar isə sentyabrdan başlayacaqlar. 11-lərin də bütün video qeydləri var. Yəni dərsə qoşulmaq istəyən olsa, oradan qoşulub videoları da əldə eləyər. Başlayaq birinci sualımızdan. Natural bölənlərinin sayı 24 olan natural ədədin ən çox neçə sadə böləni var? Deməli uşaqlar, biz ümumiyyətlə natural bölən tapanda A üzərində M, E üzərində N vurulsun, C üzərində K desək, qüvvətlərin üzərinə 1 gəlirdik, hasil tapırdıq. K üstə gəl 1. Bura qədər əla. İndi natural bölən sayı 24-dürsə, demək ki, biz bu mötərizələri bir-birinə vurmuşuq və nəticədə 24 almışıq. Neçə dənə mötərizə var bilmirəm. 24 dənə deməkdir. 2 vur, 2 vur, 2 vur, 3, yəni 8 dəfə 3, 24. Buradan da onu başa düşürəm ki, 4 dənə mötərizə mən düzəldə bilərəm. Ən çox sadə bölən istəyirsə. Çünki bizim burada gördüyümüz hər biri nə olacaq? Sadə bölən olacaq. Düşünürəm ki, məsələn, burada M 1 olub, üzərinə 1 gəlib vurub. Məsələn, bax, ədədimiz belə olsun. Bir B ədədi olsun da ki, hərf deyək də buna. K vurulsun, K üzərində 1 vurulsun. M üstəgəl 1 yenə 2 olubsa, bunun da qüvvəti 1 olacaq. Məsələn, hətta X ilə deyəcəkdim. X üstü 1 vurulsun, Y üstü 1 vurulsun, Z üstü 1 vurulsun, T üstü, bu artıq 2-dir. Çünki niyə? Sonda 3-ə vurub. Qüvvətlərin üzərinə 1 gəlib hasil tapıb. Son qüvvət kvadrat olmalı. Artıq burada nə oldu? 4 sadə bölən var. Sadə bölən hardan görürdük biz? Baxırdıq, gördüyümüz ədədlər. Məsələn, 3 vur 5 vur 7. Nə bilim, 3 üstü 10 vurulsun, 5 üstü 40 vurulsun, 7 üstü 1000. Fərq eləməz. 3, 5, 7 bizim sadə bölənlərimizdir. Yəni gördüklərimiz sadə bölən. Ümumiyyətlə belə fikirləşin. Ədədin natural bölənləri var, hətta tam bölənləri də var. Natural bölənlər içərisində sadələr var, mürəkkəblər var. Bir də bir var, nə sadə, nə mürəkkəb. İndi ona aid də sualımız olacaq. Bu sualın həlli bu cür. Gəldim ikinci sualımıza. 12, 15 və 20-yə bölündüyü də uyğun olaraq qalığı 9, 12 və 17 olan ən kiçik natural ədədi, ədəd neçədir? Sonra biz burada belə düşünürük ki, bizim ədədimiz qalığı əvvəl boş verək. Əvvəl elə bir ədəd tapaq ki, 12-yə, 15-ə və 20-yə tam bölünsün. Bunu tapandan sonra qalığı da indi çıxarıq mı, üstünə mi gələrik, o ayrı məsələ. Əvvəlcə gəlin elə bir ədəd tapaq ki, nə olsun? 12-yə, 15-ə və 20-yə tam bölünsün. Ən kiçik ədəd, çünki deyir ki, ən kiçik natural ədəd. Həmişə bunu soruşurlar. Ümumiyyətlə, Əbu Bəkov mövzularında belə işlər olur. Deməli, indi nə eləyək? Əkop tapaq. Birinci uşaqlar, 12, 2-nin kvadratı vur 3 demək. 4 dəfə 3. 15, 3 vur 5-dir. 20 isə 2-nin kvadratı vur 5-dir. Bu bizim sadə vuruqlarımız. Hər bir ədədi sadə vuruqlarına ayırdım. Ondan sonra biz əkop tapanda nə eləyirdik? Ədəddə götürürdük qüvvəti böyük olan ədədi. Məsələn, birinci bunu götürə bilərsən, sonra bunda olmayanları və s. Əvvəl gəlin 2 vuruğuna baxaq. 2-də ən böyük qüvvət elə 2-dir. Götürdüm. 2-yə ehtiyac yoxdur. 3-ə gəldim. 3-ün qüvvəti hamısında 1-dir. 5-in də qüvvəti hamısında 1 olduğu üçün elə bunları götürdüm. Deməli, bu oldu 4 vur 3 vur 5. Bu elə görünürdü ki, 60-dır. Sadəcə bunun sizə yolunu göstərdim. Hətta 2-2 də götürə bilərsiniz. Məsələn, 12 və 15 üçün 60-dır. 60 və 20 üçün də artıq 60-dır. Yəni 3 ədədin əkobunu tapanda, ikisinin əkobunu tapıb, tapdığınız əkobla üçüncünün əkobunu tapırsınız və cavab alınır.
Yəni ikisini tapdın. Məsələn 12 və 15-in nə kubu 60-dır. Sonra da 60-dan 20-nin nə kubunu tapırsan, o da elə 60-ı verir. Çünki iki ədəddən biri o birinin bölənidirsə, bölən əbovdur, bölünən nə kubdur. Arada belə məlumatlar verəcəm. Yəni maksimum çalışacağam ki, video faydalı olsun. 12 sual seçmişəm, amma 12 sual içərisində çox qaydalar deməyə çalışacağam və bütün mövzuları bu cür eləməyi düşünürəm. Burada nə tapdı? Tapdıq 60. Deməli ədədimiz 60 idi. Əgər üçünə də tam bölünürsə. İndi deyir ki, qalıq 9, 12 və 17 qalsın. Məntiqlə baxsaz, 12 və 9 arasında fərq 3-dür. 15-ə bölünəndə 12 qalıq qalsın. Fərq yenə 3-dür. 20-yə bölünəndə 17 qalıq qalsın. Fərq yenə 3-dür. Həmişə də belə olacaq ki, fərq eyni olacaq. Deməli siz nə düşünürsünüz? Və 60-dan həmin o fərq var ha 3-ü. Çıxsaz yerdə qalacaq 57. Cavabımız 57-dir. Gəlin əsaslandırım. Yəni bunu əzbərlənəcək bir şey deyil. Və məntiqlə düşünün. Məsələn 12. 12 6-ya bölünəndə tam bölünür 2 dəfə. Amma burada belə bir nüans var. Biz düşünək ki, qalıq nə zaman 5 qalardı? 12 və 6, yəni 12 6-ya tam bölündü. Amma 11 olsa tam bölünər, qalıq 5 qalar. Niyə? Çünki 2 dənə 6 var idi. Bir dənə 6-dan bir dənəsini götürdüm, qaldı 5. Artıq o qalıq oldu. Demək ki, 1 çıxanda qalıq 5 qalırmış. Burada da 12-yə böləndə qalığın 9 qalması üçün 3 çıxmalıyam ədəddən. Məntiqi başa düşürük. Ədədin içərisində 12-lər var. Son 12-dən 3-ü çıxdım, artıq qalıq 9 olaraq qalacaq. Həmin məntiqdir. Deməli nə edirsiniz? Verilən ədədlər üçün əkop tapırsınız. Bölənlərlə qalıqlar arasında olan fərqi bu əkopdan çıxırsınız. Qayda budur. Hətta belə düstur kimi sizin üçün yazım. Uşaqlar var, düstur əzbərləməyi sevir. Yazaq bura əkop. İndi AB yazıram mən, ABS yazaq məncə. Fərq eləməz neçə ədəd varsa, çıxılsın fərq. Hətta burada bir K da yazmaq olar. Yəni misilləri də ola bilər. Çünki bəzən soruşur ki, həmin ədəd ən kiçik olmasın. 200-dən, məsələn 250 arasında hansı ədəd olar? O tip sual verəndə artıq nə etməliyik? Ədədin neçəyəsə vurmalıyıq. Gəldim üçüncü suala. Ən kiçiyi ortaq bölünəni 96 olan iki müxtəlif natural ədədin cəminin ən böyük qiyməti ilə ən kiçik qiymətini tapın. Bu qəşəng sualdır. Bunu ona görə seçmişəm ki, həm ən böyüyün soruşur, həm ən kiçiyin soruşur. Bax fikir verin. Buraya yazıram əkop A və B. Deməli əkop 96 olarsa, birinci onu bilməliyik ki, bir ədədimiz maksimum 96 olacaq. Niyə? Çünki 97 olsa 96 artıq 97-nin bölünəni deyil. Sən necə 97 ilə hər hansı bir ədədə lap 1 olsun? 97 ilə 1-ə əkə baxı 96 ola bilməz. 97 olmalıdır. Ya 97 olar, ya da 97-nin misilləri olmalıdır. Bu mütləqdir. Ümumiyyətlə A və B-nin misilləri olacaq cavab. Hansınsa misli olacaq. Hansınsa misli yox, hər ikisinin misli olacaq. İndi buradan biri 96-dır. Digərin maksimum nə götürə bilərəm? Digərini də 96 götürərdim məndən olsa. İkisi də 96, əkop da 96. Maksimum halı budur. Amma nədir bizə? Deyir ki, iki müxtəlif natural ədəd. Deməli, mən digərini 96-nın böləni götürəcəm. Çünki cavab onsuz da 96-dır. Deməli, A və B hər ikisi 96-nın bölənidir. Məsələn, 2 və 3-ün əkobu nədir? 6-dır. 2 də 6-nın bölənidir, 3 də 6-nın bölənidir. Məntiq budur. Əkob ümumiyyətlə nə deməkdir? Ən kiçik ortaq bölünən. Biraz bu terminləri belə deyək, başa düşsə, ümumiyyətlə əkobun nə olduğunu, əbobun nə olduğunu məsələ asanlaşır. 96-ı götürə bilmirəmsə, 96-nın böləni götürməliyəm. Amma 96-nın hansı böləni götürüm? Gəlin onu da məntiqlə düşünək. 96 3 dəfə 32-də 2 üstü 5 vurulsun 3. Bunu götürdüm. İndi burada deməli belə eləyək. Aha. Deməli burada nə iş görürəm? Mən ədədi 3-ə bölmürəm. Yəni 32-ni götürmürəm. Ədədi ən kiçik vuruğa bölürəm. Bunun içərisində ən kiçik vuruq elə 2-dir. Yəni 96-nı bölürəm 2-yə. 48. Deməli maksimum hal nə oldu? Biri 48, biri 96 olsun. Ondan böyük olmaz. Hər ikisini 96 götürə bilərsən ya da ki 96 və 96-nı bölənlər. Maksimum hal oldu 96 və 48. İkisini də cəmi bizdən soruşur. 96 üstəgəl 48 neçə olar? 130, 14, 144. Biri 144'tür. Burada D və B-də var. Gəlin digərini tapaq. Burada elə aşağıdan yazımda. Ən kiçik halını istəyir. Çox. Ən kiçik halı daha maraqlıdır. Elə müəllim isə biraz bunu izah eləsin. Çox maraqlıdır. Niyə uşaqlar? Bu fikir verin. Əkop ümumiyyətlə necə tapılır? Bu ədəddə də vuruqları var. Bunda da sadə vuruqları var. Mən sadə vuruqları çox olandan götürürəm. Amma ola bilər ki, ortaq sadə vuruqları olmasın. Biz nə deyirik?
Qarşılıqlı sadə ədədlərin əkobu onların hasilidir. Çünki ortaq əksini yoxdaq, elə hamısını bir-birinə vurursan. Məsələn, götürək 16 və 9. Əkobları nədir? 16 vur 9. Çünki 16-da 2-lər var, 9-da 3-lər var. Bundan 2-ləri götürdün, bundan 3-ləri götürdün. Vurdun bir-birinə, oldu onların hasili. Yəni bu çox sadə bir məntiqdir. O səbəbdən mən də 96-nı elə böləcəm ki, sadə vuruqlara. Birində olan digərində olmasın. Amma burada belə bir nüans var. Sən məsələn bunu belə götürə bilməsən. 96 nə deməkdir? 2 üstü 5 vurulsun 3-dür. Belə eləyə bilməsən. 2 üstü 3 müəllim buna yazaram. 2 üstü 2 vurulsun 3 də buna yazaram. Hamısını vuraram bir-birinə. Xeyr. 2 üstü 3 bunda var. 2 üstü 2 onda var. Artıq əkop tapanda 2 üstü 3-ü götürəcəksən. Məntiqi başa düşürük. Qüvvəti böyük olanı. Deməli sən nəyə bilərsən? Birində ümumiyyətlə 2 olmamalı. Çünki ortaq 2-lər olsa artıq getdi. Birinə 2 üstü 5 deyərəm. Birinə də 3 deyərəm. Artıq əkop tabanda nə olacaq? Bundan 2-ləri götürdüm. 2 üstü 5. Bundan da 3-ü götürdüm. Oldu 96. Düz tapmışam. Eləyə bilərəm buna 2-lər bura əlavə eləyim. 5 dənə 2 buna yenə əlavə eləyə bilərəm. Bu nə olacaq? 96 ilə 8. Problem yoxdur. Amma minimum hal dediyi üçün bax bu cür elədi. Bu da olacaq 96 hasillər. Deməli bir ədədimiz oldu 2 üstü 5. Yəni 32. Digər ədədimiz 3 oldu. Cəmi də nə oldu? 35. Bunu başa düşənlər uşaqlar çox şeyi artıq öyrəndi və bu çox vacibdir. Ona görə bu qədər vaxt itirdik buna. Çox maraqlıdır. Dördüncü sual. ABC rəqəmləri üçün bu A olarsa bu ədədi aşağıdakılardan hansına bərabərdir? Gəlin fikirləşək uşaqlar. Bizim əvvəlki ədədimizdə mən nəsə elə bil ki balaca yazıram. ABC 6 ədədi ilə ABC 735 ədədi arasında rəqəm sayı fərqi var. Birində olan rəqəmlər bundan 2 dənə çoxdur. Demək ki, mən bunları bərabərləşdirmək istəyirəm də o fərqi tapmaq üçün. Bərabərləşdirmək üçün ilk ədədimiz olan A-nı minimum 100-ə vurmalıyam. Birinci 100-ə vurmalıyam. 100-ə vuranda nə baş verir? 2 dənə 0 əlavə olunur. Olur A, B, S, 6, 0, 0. 2 dənə ədədi ümumiyyətlə 7-ni 100-ə vuranda nə olur? 700. 2 0 artır da. İndi ədədlər bir-birinə oxşuyur hardasa. Amma yenə də biraz fərq var. Nə qədər fərq var? A, B, S-yə qədər eynidir. Amma 735 çıxılsın. 600 yazaraq 135. Deməli 135 də fərq var imiş. Onda mən nə etdim? İlk ədədim olan A-nı vurdum 100-ə, üzərinə 135 gəldi və yeni ədədi aldım. Bu da A variantı. Məncə başa düşülür. Gəldim 5-ci suala. Bütün suallar uşaqlar bir-birindən daha hörmətlidir, daha maraqlı suallardır. Ümumiyyətlə çalışıram ki, mövzuya aid orta və çətin suallar seçim. Asan suallar onsuz da işləyirsiniz. Həm də toplumda yetərə qədər sual var. Sizə lazım olan qədər. Gəldim 5-ci suala. 17 ədədini 22 dəfə özünə vursaq, alınan ədəd hansı rəqəmdən qurtarar? Birinci bu nə deməkdir? 17 üzərində 22 deməkdir. 17-ni 22 dəfə öz-özünə vurursansa. Və bu sual tipləri çoxdur. Görürmüsünüz yəqin ki özünüzdə. Son rəqəmi nə olar? Hansı rəqəmdən qurtarar və s. Deməli burada belə edirsiniz. Birinci, gəlin fikirləşək. 17 son rəqəmi 7-dir. 7 1 ilə qüvvəti 1 olanda fərzdən bizə 7-ni verir. 7-nin qüvvəti 2 olanda bu olur 49. Son rəqəmi 9. Son rəqəmdə fokuslana. 7 üzərində 3 olanda nə olur? 9-u elə bil ki bir dəfə də 7-yə vurursan da 7 vur 7 vur 7 son rəqəmə baxıram. 9 dəfə 7 63 son rəqəm 3 olacaq. 7 üzərində 4 yəni 63-ü bir dəfə də 7-yə vurursan 3 dəfə 7 son rəqəm 1 olacaq. İndi gəldim 7 üzərində 5-ə. 1-i tərzdən bir dəfə də 7-yə vururam. Mən artıq son rəqəmi 7-yə vururam da elə fikirləşirəm. Onsuz da eyni yerə gəlib çıxır. Olacaq son rəqəmi 7. 7 üzərində 6. 7-ni bir dəfə də 7-yə vurdum. Son rəqəm 9. 7 üzərində 7. Həmin 9-u bir dəfə də 7-yə vurdum. Son rəqəm 3-dən bitəcək. Bir dəfə də bu 3-ü vurdum 7-yə. 21 son rəqəm 1-dən bitəcək. Fikir versəniz hər dördlükdə bu təkrarlanır. Özünüz tərzdən 7 üzərində 9 da fikirləşə bilərsiniz. Bu da olacaq 1 dəfə 7, yenə son rəqəm 7. Həmişə bu təkrarlanma baş verir. Deməli mən qüvvət neçə olursa olsun, onu böləcəm 4-ə. Çünki onsuz da 4 misillərdə eyni şeylər əmələ gəlir. Yəni məsələn mən 7 üzərində 7 əvəzinə 7 üzərində 3-ü tapa bilərəm. 4-ü çıxdım attım. Burada da 22-ni gəlin bölək 4-ə. Bunu mən bir dəfə də izah eləmişəm video şəklində lövhə qarşısında. 5 dəfə qalığımız da 2. Deməli 17 üzərində 22 əvəzinə 17 üzərində 2 yazıb, yəni son rəqəmi tapmaq üçün, yoxsa cavablara görə yox. Son rəqəmi yazıb tapa bilərəm. 17 üzərində 2 yazdım, misilləri atdım. 17 üzərində 2 nə olacaq? Nə ilə bitəcək? 289, 9 ilə bitəcək. Burada cavab A variantı. Burada uşaq 9 olmalı idi. Cavid müəllimin belə bir videosu vardı.
variantı cevabı yazmayıp doğru variantı doğru. Həll eləndən sonra cevabı 5 tapıb bir dənə variantı 5 eləyir. Hamı yazmışdı ki, nə asandı ki müəllim, belə olsa imtahan çox asan olar. Burada fikir verin 7-7 düzəltmə yadımdan çıxıb. Üzürlü sağırsın. Bu 9. Ümid edirəm başa düşdük. Bu sual tipini də sizə izlədim. Çünki bu sual tipini çox görəcəksiniz. Hə, belə soruşula bilər ki, müəllim, birdən qüvvətə 20 olsaydı nə edərdik? Yəni 4-ün tam misli olsaydı, onda bir dənə 4-ü saxlayırsan. 20-ni 4-ə böldün, 5. Tam və 0 qalıq yoxdur. Sən qüvvətə 4 yaz. Gəldim 6-cı suala. X, Y, Z ədədləri üçün bu bərabərlik doğrudursa X, Y, Z-in cəmini tapın. Gəlin görək nə edirik. Burada uşaqlar cavabları niyə qaralamışam? Yəni bu götürmək üçün eləməmişəm bunu təbii ki. Sadəcə bunu eləyirəm ki, bəzən suallarda səhv olur. Üzr istəyirəm, cavablarda səhv qeyd eləyirəm məsələn. Nəsə bir diqqətsizlik eləyirəm, cavab səhv olur. Və o cavabı görsəm baxacağam ki, nə diqqətsiz eləmişəm. Amma cavabı görmədiyim üçün deyirəm yəqin düz tapmışam. Sonradan uşaqlar yazır ki, müəllim orada səhv eləmisiniz, burada səhv eləmisiniz. O da biraz yaxşı deyil. Çünki uşaqlar faydalanmaq üçün gəlir. Əgər faydalanacağın videoda səhv varsa da nə oldu? Gəldik. X 8 son rəqəmi. Bu da 200 neçədir? Hasil olub 6076. Və bizə deyir ki, X, Y, Z cəmini tapın. Birinci uşaqlar, bu sual tipi deməli topla da var. Biraz başqa cürüdür. Burada birinci nüans nədir? Bax, bizim ilk ədədimiz 2 rəqəmlidir, ikinci 3 rəqəmlidir. Mən bunları bir-birinə vurmuşam və cavab 6000 neçə alınıb. Burada minimum 200 var. Bu da məsələn 1 ilə başlasa 18-i 200-ə vurursan, hardasa 18 demək 20 deyək. Olmadı ki, əzizlərim, bunu necə eləyim? Deməli, buradan söndürək. Sönürü də axı bu. Hə. Deməli, buradan 200 ədədini vuracağım 20-yə məsələn. Bu olacaq 4000. 4000 hardasa azdır təbii ki. Bu 6000 neçədir? Yəni bu 18 olma ehtimalı yoxdur deyə bilərikmi? Bəli, deyə bilərik. Çünki bu maksimum 300 vur 20, o da 6000 edir. Yəni mümkün deyil. X 1 ola bilməz. Bəs X 2 olsa, 2 olsa 28 vurulsun 200 neçə? Bu hardasa bəli. Ola bilər ki 6000 olsun. Bəs X 3 olsa 1 ola bilməz. X 3 olsa 38 vur 200 neçə? Bu da olur hardasa 40 vur. Bu da 800-ə yaxındır. Yəni bunun ya 2 ya da 3 olma ehtimalı var. Hətta 3 olma ehtimalını dəqiq qətimi yayındırırlar. Deməli 2 fikirləşə əvvəl ədədimiz 28 olsun. 6076-nı bölürəm 28-ə. Bu bölünür 2 dəfə 56 4 47 bölünür 1 dəfə 28 17 8 çıxın 9 3'ten 2 1 19 196 bölünür neçə dəfə? Deməli 6 dəfə mi? 7 dəfə. 7 dəfə 8, 56, 6 yazdım 5 yadda, 14 ilə 5, 19, 196. Deməli, ədədimiz 217 imiş. Bu qədər sadə. Heç başqa bir şeyə ehtiyac yoxdur. Hə, son rəqəmimiz 7 də fikirləşə bilərdik ki, ya 7-dir, ya 2-dir. Çünki hasil 16 olub. Yəni, sual, üzr istəyirəm, 6 olub son rəqəm. Amma buna ehtiyac yoxdur. X-imiz oldu 2, Y-imiz oldu 1, Z-imiz oldu 7. Cəm də olacaq 10. Gəldim 7-ci suala. Bu sualda uşaqları çaşdıran suallardan da 1560 ədədinin sadə olmayan natural bölənlərinin sayını tapın. Birinci uşaqlar, bu sual tiplərində biz ümumiyyətlə natural bölənləri tapmalıyıq. Sonra mürəkkəbini, sadəsini, sadə olmayanı və s. tapacağıq. Bir də uşaqlar, sadə olmayan natural bölən demək mürəkkəb bölən demək deyil. Sadə olmayan, bu nəyə oxşayır? Mənfi olmayan ədəd. Bu hökmən müsbətdirmi? Mi? Xeyr, sıfır da ola bilər. Mənfi olmayan demək müsbət demək deyil. Bu da eyni şeydir. Sadə olmayan demək mürəkkəb demək deyil. Niyə? Çünki orada bir də var. Bir nə sadə, nə mürəkkəbdir. Sadə olmayan deyirsə mürəkkəblər və birlər. Yəni bir deyək de birlər biraz yaxşı olmaq. Bunu vuruqlara ayıraq. 156, 12 vur 13'dü. Sıfırdakı 10 demişdi. 12'ni yazaram. 2'nin kvadratı vur 3. 13 elə olduğu kimi qalsın. Onu da yazaram. 2 vurulsun 5. Təbii ki, belə saxlamaq olmaz. Kanonik şəkil səliqəli olmalıdır. 2 üzərində 3 vurulsun 3, vurulsun 5, vurulsun 13. Bura qədər yazdım. İndi natural bölən tapmaq istəyəndə qüvvətlərin üzərinə bir gəlirəm. 3 üstə gəl 1 vurulsun, 1 üstə gəl 1 vurulsun, 1 üstə gəl 1 vurulsun, 1 üstə gəl 1. 4 vur, 2 vur, 2 vur, 2. Bu da oldu 16 vur 2, 32 oldu. Görək. 8 burada 32. Bəli. 32 dənə bunun ümumiyyətlə natural böləni var. Bura qədər tapdıq. İndi isə bizə deyir ki, sadə olmayanlar. Bunun uşaqlar fikir verin. 1,
2, hətta bunu rəngli göstərək. 2, 3, 4 dənə sadə böləni var. Sadə bölən sayı 4 dənədir. Ümumi isə 32 böləni var idi. İndi mən 32-dən 4 dənəsini çıxanda cavabımız 28. Bəli. Amma deseydi ki, mürəkkəb bölən sayı nə eləyəcəydim? Yazıram bura mürəkkəb bölən. 32 çıxılsın, 4 bir də 1 çıxacaq. Çünki 1 nə sadə nə mürəkkəb. Olacaqdı 27 dənə. Bu mürəkkəb bölən. Bu isə sadə olmayan. Ümid edilən fərqi başa düşdü. Çox incə məqamlarda bunlar uşaqlar. Elə bu incə məqamlara görə bunları seçmişəm. Planlı şəkildən istəsəz ümumi bir video hazırlayaram. Sırf məsələn sadə bölən, sadə vuruq, mürəkkəb bölən, cüt bölən, tək bölən vs. İstəsəz. Şərhlərdə qeyd edin. Biraz da uşaqlar uzun müddət sonra ilk videodur. Biraz şərhləri çoxaldıq, bəlkə nəsə trendə düşdü. A ədədinin rəqəmləri cəmi 47 olarsa, rəqəmləri cəmi 47-dirsə uşaqlar, söhbət 9-a bölünmədən gedir. Əvvəlcə 47-nin özünü 9-a bölün. 5 dəfə, qalıq da 2. Qalığı götürün, qalıq üzərində iş görün. Ədədi bizə verdiyi zaman biz nə edirik? Bölürük həmin verilən ədədə. 9-a bölünmə əlamətində rəqəmləri cəmindən, çünki söhbət gedir. Bu 5-ə bölünmək üçün keçərli deyil ha. Desək ki, A ədədinin rəqəmləri cəmi 47-dir. 5-ə bölünməsindən alınan qalığı tapın. Bu mümkün deyil. 5-ə bölünmək üçün ədədin özü verilməlidir. Bu isə rəqəmləri cəmi 9-un öz qaydasıdır onsuz da. Ona görə mən 47-ni 9-a böldüm. 5 dəfə qalıq 2. Artıq mən 47-ni yox, elə qalığın özünü götürürəm. Çünki bu işə yarayır. 9-a və 3-ə bölünmədə. İndi nə edirəm? Götürürəm 2-ni yazıram bura. A-nın yerinə 2 yazıram. Rəqəmləri cəmi 47 idi, mən də böldüm, qalığı tapdım. Yazıram 2-nin kvadratı. Üstə gəl 3 vurulsun, 2 üstə gəl 6. Bu da oldu 4 üstə gəl 6 üstə gəl 6, yəni 16. İndi 16-nı təzədən 9-a bölürəm. Bu da bölünür 1 dəfə. Qalığımız da 7. D variantı. Ümid edirəm anlaşılıqlı oldu. Yəni 3-ə və 9-a bölünmədə sənə rəqəmləri cəmi verilibsə, rəqəmləri cəmini götür 3-ə və ya 9 indi hansı verilibsə ona böl. Alınan qalığı götürüb yerində yaz. Bu qədər sadə. Ümumiyyətlə qalıqlar üzərində iş görmək olur. Məsələn, qalığı kuba yüksəltmək olur. Ədədin məsələn 9-a bölünməsindən qalıq 2-dirsə, kubunun 9-a bölünməsindən qalıq 8-dir. 2-nin kubu, qalığın kubu. Bu əməlləri eləyə bilərsiniz. Gəldim 9-cu suala. Cəmi 100 olan iki natural ədəddən böyüyünü kiçiyinə böldükdə natamam qismət 4 olur. Belə deyək uşaqlar. Biri A olarsa, digəri 100 çıxılsın A olar. Çünki cəmləri 100-dür. Birini A, birinə B demək olar. A üstə qədər B bərabər 100 yazmaq olar. Amma nə gərək var? Belə bir şey eləyək uşaqlar. Görüm. Yox, yeri yoxdur. Belə daha yaxşıdır. Təbii işıqlanan. Deməli, biri A-da, biri 100 çıxılsın A-da. Böyüyünü kiçinə böldükdə biz fərz edək ki, 100 çıxılsın A daha böyük. Çünki daha böyük görünür ona görə. 100 çıxılsın A. Bölündükdə A-ya bizə verib 4, qalıq da olub 15. Buradan da nədir bu? Bölünən bölən qismət qalıq. Nə demişdik? 100 çıxılsın A bərabər ola. Böləni vurarsan natamam qismətə, üzərinə gələrsən qalığı. Sonra A-nı bu tərəfə 15-i bu tərəfə ataq. 100 çıxılsın 15 bərabərdir 5A. 85 bərabər 5A. Səndə mi A-mız 17-dir. Kiçik ədəd 17-dir. Böyüyü də 100 çıxılsın 17. Yəni 83 mi olar? Neçə olar? 83. Amma bizdə nəyi soruşur? Kiçiyi soruşur deyə cavabımız 17-dir. Gəldi uşaqlar son 3 sualımıza. Biraz da səbirli olun. Bu suallar sizin üçün çox faydalıdır. 3 rəqəmli natural ədədlərdən neçəsi 5-ə və 6-ya bölünür, ancaq 7-yə bölünmür? Çox qəşəng, səliqəli sualdır. Birinci uşaqlar, ədəd 5-ə və 6-ya bölünürsə, bu ədəd deməli 5 dəfə 6, yəni 30-a da bölünür. Çünki 5 və 6 qarşılıqlı sadədir. Əgər ədəd 2-yə və 6-ya bölünsəydi, onda ədəd 12-yə də bölünür demək yanlış. Çünki onsuz da 6-ya bölünən 2-yə də bölünür. Çünki 2 6-nın bölənidir. Ədəd 6-ya bölünsə, məsələn 6-nın özü. Həm 6-ya bölünür, həm 2, həm 12 götürək. Həm 6-ya bölünür, həm 2. 24, həm 6, həm mütləq ki. Çünki 6 özü 2 vuruş deməkdir. Həmin məntiqdir. Amma ədədlər əgər qarşılıqlı sadədirsə, onda hasilə bölünməlidir. Bölünməlidir. Bunu burada qeyd edək. İndi ədədimiz həm 5-ə həm 6-ya bölündüyü üçün ədəd 30-a bölündü. Bunu qeyd elədik. İndi 30-a bölünənləri gəlin tabaq. 3 rəqəmlidir. Deməli ilk rəqəmimiz olacaq, yəni ilk ədədimiz olacaq daha doğrusu. 30-a bölünən hansıdır? 3 dəfə 30 90, 4 dəfə 30 120. İlk 3 rəqəmli ədəd 30-a bölünən 120. Onu necə tapdım? Yazdım 30K və K'ya başladım qiymətlər verməyə. Birinci 30'du, ikinci 2 dəfə 30 60, 3 dəfə 30 90, 4 dəfə 30 da nəhayət 3 rəqəmliyə çatdım. Bəs son ədəd hansıdır?
999 ümumiyyətlə sondur, amma 30-a bölünən deyil təbii ki. Gəlin onu da necə tapaq? 999-u bölək 30-a. Qalığı atacaq, yerdə qalan bizə cavabı verəcək. 3 dəfə 30, 90, 9 çıxdım. Deməli 99 neçə dəfə bölünəcək? Bu da 3 dəfə, 3 dəfə 30, 90. Yəni 9 qalıq qalıq. Deməli 33 dəfə tam bölünəcəkmiş. Onda bizim ilk K-mız 4 oldu. Son K-mız neçə oldu? 33 oldu. Çünki 30'u 4'e vurdum. İlk ədədi aldım. 30'u 33'e vurdum. Son ədədi aldım. 990. Buraya kadar ümid edirəm her şey anlaşılır. İndi mövzu nədir? Bize deyir ki, 7'ye bölünməsin. Mən burada K'ya qiymətlər verirəm. Onsuz da 30'un tərkibində 7 vurğu yoxdur. Verdiyim K'da da 7 vurğu olmasa, alınan ədəd 7'ye bölünməyəcək. Mesela K'ya 4 verdim mi? 120. Ədəd 7'ye bölünməz. K'ya 5 verdim, bölünməz. 6 verdim, bölünməz. K'ya 7 verdim, 7 dəfə 30, 210 bölünəcək. Deməli K'ya nə verə bilmərik? 7 verə bilmərik. Sonra 7'nin misilləri 14 verə bilmərik. 21 verə bilmərik. 28 verə bilmərik. Daha ondan o tərəfə getmirəm çünki 33-də qurtarır. 4 dənəsini çıxırsan. Ümumi 33-dən, daha doğrusu 4-dən 33-ə kimi neçə ədəd var? 30 dənə ədəd var. Çıxıram bundan 4 dənəsini. 26-ın deməli ədəd var imiş. Çox qəşəng sualdır. Düşündürücü suallar uşaqlar. 11. A natural ədədini 6-ya böldükdə qalıqda 4 alınır. Bunun ümumi düsturunu yazmalısınız mütləq. 6-ya bölünəndə qalıqda 4 qalan ədədlərin düsturu. A bölünsün 6, bərabər neçə tam olduğunu bilmirəm, qalıq isə 4. Deyək ki, K tam alınıb, onda A bərabərdir 6K üstəgəl 4. Bax, bu 6-ya bölünəndə qalıqda 4 qalan ədədlərin ümumi düsturudur. 6K üstəgəl 4. Çünki 6K 6-ya tam bölünür, 4 gəldim, qalıq oldu 4. Bunu yadda saxla və burada K-ya minimum qiymət versək, hətta heç minimum qiymət verməyək. Hər zaman məsələn biz burada K-ya 0 verdik, A-nı 4 tapırdıq və 4-ü yazırdıq yerinə. Bir dənə bu yolun deyim. Nə iş gördüm? K-ya verdim 0. Yəni A-nı 6-ya böləndə qalıq 0 qalıb. Üzr istəyirəm. 0 dəfə bölünüb. A-nın içində deməli 6 yox. 0 versəm K-ya bu olacaq 6 dəfə 0 üstəgəl 4. Hədə həqiqətən də 4-ü 6-ya böləndə qalıq 4 qalır, tam da 0 olur. Na tamam qismət. İndi A-nın yerinə bu düsturda yazıram bunu. 4 vur 4 üstəgəl 5. 16 üstəgəl 5 bərabər 21. İndi 21-i 6-ya böləndə qalıq nə olacaq? 18 tam bölünəcək. 6-ya bölürəm. 18 bölündü 3 dəfə qalıq oldu 3. Bizdən qalığı soruşur. Cavab D variantı. Gəlin bunu bir dənə qəşəng yolun deyim. Qiymət vermədən daha səliqəli görək necə eləyə bilərik. Bura qədər eynidir təbii ki. Düsturu yazdınız. Nasıl silək? Ondan sonra baxın nə edirəm. Deyir 4A üstəgəl 5. 4A 4 vurulsun. A'mız nədir? 6K üstəgəl 4'tü. Üstəgəl 5. Burada alıram. 24K üstəgəl 16 üstəgəl 5. Buradan da alınır. 24K üstəgəl 21. İndi mən bu ədədi böləndə 6'ya 24K 6'ya tam bölünür. 4K dəfə. Ama 21 tam bölünmür. Bizə problem yaradan budur. Deməli 21'i bölürəm 6'ya. 3 dəfə böldü 18. Qalığımız da 3 qaldı. Gəldik son sualımıza. Bu da çox əla sualdır uşaqlar. Toplu da var, çox qəşəng sualdır və istifadə də olunur. Cəmi 117. Ən böyük ortaq böləni isə 9 olan 2 natural ədədin ortaq bölməsi sayılır. Deməli ədədlərimiz olsun A və B. Cəmi bizə verib 117. Və bizə deyir ki, indi çox maraqlı bir qayda deyəcəm sizə. Həyat qurtaran qayda. Əbob AB 9'dur. Əbob AB 9'dursa, burada çox maraqlı bir şey qeyd eləməlisiniz ki, A da B də 9'a tam bölünür. 9'a tam bölünür. Bunu yaddan çıxarmayın. Şey olsun diye, yankılansın diye. Yankı neydi bizde? Türk dilinde danışırız. Rüsvayçılıq. Yankı. Əks-səda versin diye. Əks-səda versin diye burada təzədən tekrarladım ki, Əbob AB 9'dursa, A da 9'a bölünür, B de 9'a bölünür. Onda mən ne yazabilirim? A bərabərdir 9K, B bərabərdir 9M yazıram. Artıq Əbob nə iş görürdü? Ortak vuruqların hamısını götürürdü. Deməli K ve M ne olacak? Ortak olmayanlardan ibaret olacak. K ve M karşılıklı sadedir. Hatta K vurulsun M bize neyi verir? C'ni verir. Ortak olmayan vuruqların hasılı. İndi. Bize deyir ki bunların cəmi 117'dir. Ben de birine 9K demişim. Yazıram burada 9K. Diğerine 9M demişim. Beraber de 117. Buradan 9'u ortak vuruş kimi çıkarsak K üstte gelen beraber de 117. 117'nin 9'a bölsem K üstte gelen ne olacak?
Deməli, bir dəfə qalıq oldu 2, 27-də 3 dəfə. K üstə gəl M oldu bizdə 13. İndi K üstə gəl M 13-dür. Bura qədər bunu həll elədik. İndi bundan sonra daha da maraqlı hissəsi var. Deyir, bu sadə vuruqları hasilin ən böyük qiymətini tapın. Sadə vuruqlarımız K və M-dir. Cəmləri 13-dür. Deyir ki, hasilinin ən böyük qiymətini tapın. Mən K-ya və M-ə burada qiymətlər verərəm. Hansı qiymətləri verə bilərik? K-ya məsələn 1 verərik, M-ə 12 verərik. K-ya 2 verərik, M-ə 11 verərik. 3 verərsən, 10 verərsən. 4 verərsən, demək hamısını yazım deyib yox. 9 verərəm, 5 verərəm. Burada deməli 8, bunu artırıram da belə deyək, bunu azaldıram 7. Bundan sonrası yenə təkrarlanacaq. Deməli bunlar var. Hasil nə zaman böyük olar? Əgər cəm sabitdirsə, ədədlər bir-birinə yaxınlaşdıqca hasil böyür. Fikir verin, 1 dəfə 12, 12. 2 dəfə 11, 22 böyüdü. 3 dəfə 10, 30, biraz da böyüdü. 4 dəfə 9, 36. 5 dəfə 8, 40. 6 dəfə 7, 42. Ən böyük halı budur. Çünki ondan sonra yenə gələcək 7 və 6. Sonra yenə yavaş yavaş bu artır, bu azalır. Qayıdır əvvələ. Cavabımız oldu 42. Həqiqətən də maraqlı beyin işlədən suallardır. Bunun PDF-in göndərməyəcəm yəqin ki. 12 dənə sualı bunun PDF-i neynirsin? Elə buradan işləyin. Mən işlədikcə. Bəlkə də göndərdim, bilmirəm. Hər şey ola bilər. Belə əziz şagirdlər, sualların sonuna gəldik. Göndərərəm, eybi yox. Özümüz üyrə kim var ki burada? Göndərərəm ki, əvvəl özünüz işləyəsiniz. Çünki bu fikirləşməli suallardır. Gilləşin, sonra da gəlin, tapaq. Burada. Belə uşaqlar, sağ olun, özünüzə yaxşı baxın. Videonu bəyənməyi unutmayın. Gələn videolarda görüşənə dək.